Herkese salam, kanalıma hoş gelmişsiniz. Xəbər verdiyimiz kimi müğənni Elnarə Abdullayeva aparıcı müğənni Sərxan Kərəmoğlunun oğlunun ad günün öz evində keçirdib. Müğənni Elnarə Abdullayeva sosial media hesabında mətbəxtdən video paylaşıb. Biz de sizler için yepyeni videonu hazırlamışıq ve sizlere təqdim edirik. Mən bişirmişəm, Elnarə xanım çəkir. Ne danışırsan sən? Nədir? Döşəməli plov. Ay, nə gözəldir, nə gözəldir. Bərəkətli olsun, ruzlu olsun. Amin. Allah razı olsun. Ha. Deyir, Koroğlu bığlarını plovsuz eşməz idi. Xətainin məclisi plovsuz keçməz idi. Nə gözəl, nə gözəl. Bərəkətli olsun. Amin. Belə qapıların həmişə xeyir işlər açılsın. Çıraqların cür yansın, azmini qazanlarında dolu olsun. Amin. Amin diyen diller var olsun. Hadi canın olsun. Hadi canın olsun.